Bir neçə ay bundan əvvəl Avropa Parlamentinə baş tutmuş seçkilərdən sonra inan var idi ki, yeni parlament heyəti üçün əsas prioritetlərdən biri Avropa Parlamentinin rüşvətə bulaşmış imicini təmizləməkdən ibarət olacaq. Düzdür, burada o qədər çox rüşvət faktı var idi ki, onu tamamilə təmizləmək olmaz, amma ən azı buna cəhd etmək olardı. Digər ki, son baş verən proseslər göstərir ki, yeni parlament əksinə rüşvət və qaralama işlərində köhnə heyətin rekordlarını təzələməyə doğru gedir. Avropa Parlamentində aparılmış son müzakirələr zamanı cibləri erməni lobbisinin əli ilə dolan bəzi parlamentarilər yenə də Azərbaycanı hədəfə almağa çalışdılar. Ölkəmiz insan hüquqları, ifadə azadlığı kimi mövzularda qondarma iddialarla ittiham edildi. Danışanların ilk kəlməsindən hiss olunurdu ki, Azərbaycandan, Cənubi Qafqazdan xəbərsizdilər və erməni lobbisinin əllərinə verdikləri mətnləri əzbərləyiblər. Başqa sözlə, Avropa Parlamenti son illərin ənənələrinə sadiqdir. Sifariş ver, kimi istəyirsən qaralayaq, puluna minnət. Azərbaycana qarşı Avropa Parlamentində ciddi təzyiq cəhdləri var. Bu şübhə doğurmur. Erməni lobbisi hələ də Avropa Parlamentində güclüdür. Eva Kailin korrupsiya qalmaqalından sonra Avropa Parlamentinin bir institut olaraq imicini xilas etmək üçün kampaniya başlamaq cəhdləri var idi. Amma hələ də pul müqabilində çıxış edən üzvlər varsa, bunu bacarmaq mümkün olmayacaq. Unutmaq olmaz ki, yeni parlamentin tərkibində ifrat sağçıların sayı artıb. İfrat sağçılar bir çox hallarda qeyri-sağlam əməkdaşlığa isti baxırlar. Ona görə də bu parlamentdə də yeni rüşvət qalmaqalları ortaya çıxsa və onlar erməni lobbisi ilə bağlı olsa, mən buna təəccüblənmərəm. Bu dəfə iş yerləri və sosial hüquqlar üzrə Avropa komissarı Lüksemburglu Nicholas Schmidt qabağa verilmişdi. Komissarın mənsub olduğu ölkəni vurğulamaq ona görə vacibdir ki, tarixi qələbəmizdən sonra cırtdan Lüksemburgun Azərbaycana qarşı boyundan böyük ittihamlarını hər kəs yaxşı hatırlayır. Elə ona Müzəffər Ali Başkomandanın özünə məxsus cavabını da. Sizə deyə bilərəm ki, müharibədən sonra Avropa İttifaqına üzv cəmi bir ölkə var ki, onun Xarici İşlər Naziri özünə Azərbaycan barədə çox uyğun olmayan fikirlər söyləməyi rəva görüb. Biz demək olar ki, səssiz qaldıq. Yalnız bizim Xarici İşlər Nazirliyimiz cavab verdi. Çünki biz bu ölkədən çox qorxurduq. Mən də sizə bizə amansızcasına hücum edən bu ölkədən çox qorxmağa məsləhət görürəm. Mən bütün rəsmi şəxslərimizə dedim ki, səssiz qalsınlar. Əks halda onlar gəlib bizi işğal edərlər. Bilirsiniz bu hansı ölkədir? Bu ölkə Lüksemburg adlanır. Sadəcə müqayisə üçün sizə deyə bilərəm ki, bizim azad etdiyimiz ərazilər 4 Lüksemburg ərazisinə bərabərdir. Ona görə də Lüksemburgun Xarici İşlər Naziri yaxşı olardı, öz qayğısına qalsın. Avropa Parlamentinin qəbul etdiyi qərəzli qətnamədə bir neçə dəfə COP29-a vurğu edilməsi isə göstərir ki, parlamentarilər narahat edən nə siyasi məhbus, nə ifadə azadlığı məsələsidir. Bu qətnamə də COP29-a qarşı son aylarda qərbdə start götürmüş səlib yürüşünün bir parçasıdır. Bunların dərdi insan hüquqları və siyasi həbslər olsaydı, öncə Makron hakimiyyətinin Yeni Kalidoniyadakı repressiyasına nəzər yetirər, Fransa ilə bağlı qətnamə qəbul edərdilər. Korrupsiyaya bulaşmış biabırçı siyasi institutun qətnaməsi isə heç bir çəkiyə malik deyil və yalnız erməni lobbisindən aldıqları vəsaitin qəbzi rolunda bəlkə qiymətli ola bilər. Elizar Ağayev, Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu, Brüssel, Belçika Krallığı.